ABŞ-ın Livandakı səfirliyinin binası naməlum şəxs tərəfindən atəşə tutulub. Səs TV xəbər verir ki, bu barədə məlumatı Livanın hüquq mühafizə orqanlarındakı mənbəyə istinadən TASS yayıb. Məlumata görə insident zamanı mühafizəçilərdən biri, eləcə də atəş açan şəxs yaralanıb. Həmin şəxsin saxlanıldığı bildirilir. Hazırda diplomatik missiyanın yerləşdiyi ərazi polis tərəfindən əhatəyə alınıb. İnsidentlə bağlı araşdırma aparılır.